DTX əməliyyatçıları İmişli rayon icra hakimiyyətinin binasına daxil olublar. İcra başçısı saxlanıldı. Reaksi TV xəbər verir ki, etibarlı mənbələrdən Musavat.com-a verilən məlumata görə, bu dəqiqələrdə Dövlət Təhlükəsizlik Xidmətinin əməliyyatçıları İmişli rayon icra hakimiyyətinin binasına daxil olublar. Xəbər verilir ki, əməliyyatçılar bundan əvvəl olduğu kimi icra hakimiyyəti başçısının iş kabinetində axtarış apardılar. Qeyd edək ki, İmişli rayon icra hakimiyyətinin başçısı William Hacıyevdir. William Hacıyev uzun müddətdir ki, İmişliyə rəhbərlik edir. Onun haqqında ölkə mediasında müxtəlif vaxtlarda qalmaqalı yazılar dərc olunub. İcra hakimiyyəti başçısının və müavinlərinin sonraki taleyi haqqında məlumat veriləcək.